biz azadıq, biz müstəqilik, biz sərbəstik, biz heç kəsdən asılı deyilik, biz özümüz öz taleyimizin sahibiyik. Bilirsiniz, bunun üçün, yalnız bunun üçün aylarla əziyyət çəkmək olar, illərlə əziyyət çəkmək olar, illərlə ac qalmaq olar, məhz bunun üçün. Çünki əsrlər boyu bizim ulu babalarımızla indiyə qədər Azərbaycanın mütəfəkkir insanları milli azadlıq, müstəqillik arzusu ilə yaşamışlar. Milli azadlıq, müstəqillik üçün mübarizə aparmışlar, vuruşmuşlar, amma buna nail ola bilməmişlər. Biz buna nail olmuşuq. Və bilin ki, bunu indi əlimizdə saxlamaq, bunu qorumaq hər bir insanın canından da onun üçün artıqdır. Mənim üçün bunu bilin, mən sizə deyirəm, öz həyatımdan, öz canımdan artıq Azərbaycanın müstəqilliyini qorumaq, onu saxlamaq, onu əbədi etməkdir. Yeryüzündə həyatın ən qədim rəmzlərindən biri, suda yaranışın sirri var. Bəşərin yüksəlişi, tarixi bu sirr və rəmzlərlə bağlıdır. Qədim müdrik demişkən, suya ecazkar bir hakimiyyət verilmişdi, yer üzərində həyat şirəsi olmaq. Su dövran edərək öz-özünü təmsilləyir, bərpa edir. Əsrlər dəyişir, həyat bu silsilənin içində şəkilini, rəngini yeniləyir. Su isə varlığını olduğu kimi qoruyub saxlaya bilir. Azərbaycan gözəlliklər diyarıdır. Bu gözəlliyə işıqlı bir çalar qatansa, dadlı, saf, minerallarla zəngin lətif sulardır. Elə bircə dəfə bu yurdun suvarma tikinti mədəniyyətinin nişanələri olan kəhrizlərə, ovdanlara baxmaq kifayət edər ki, suya olan müqəddəs münasibəti hiss edəsən. Bu qədim tikililər xalq arasında bulaq abidi adlanır. Sanki onların görkəmində də suyun sərinliyini saxlayan bir sükut var. Çaylar təkcə ruzi, bərəkət rəmzi deyil, o həm də sərhəd xəttidir. Dünyada trans-sərhəd çaylarla bağlı qəbul olunmuş konvensiyasız götürülərək, qonşu dövlətlərlə çayların ekoloji və hidroloji göstəricilərinin araşdırılmasına ehtiyac var. Bir çox onilliklər ərzində qonşu dövlətlərin ərazisindən axan Kür, Araz, Oxçu çay və digər trans-sərhəd çayları yüksək dərəcədə çirklənmiş şəkildə ərazimizə daxil olur. Dünya dəyişir, məhfumlar, mənalar, istiqamətlər, yozumlar da yenilənir. Qloballaşan dünya suyu strateji neymək kimi qorunmağa çalışır. Çünki dünya əhalisi artdıqca bu neymək tükənmək təhlükəsi ilə üzləşib. BMT-nin araşdırmalarına əsasən, dünyada suya tələbat qarşıdakı 50 ildə 2 dəfə artacaq. Respublikamızda istifadəyə yararlı yeraltı suların illik istismar ehtiyatları 9 milyard kubmetrə yaxındır. Bu sular əsasən böyük və kiçik Qafqaz sıradağlarının ətəklərini əhatə edən aşağı zolaqlarda yayılıb. Aşkar olunmuş yeraltı su ehtiyatlarının 80%-i Mil Qarabağ, Gəncə Qazax, Oğuz Qəbələ, Şəki Zaqatala və Quba Xaçmaz bölgələrinin payına düşür. Zaman-zaman Azərbaycanda insanlar istər içməli, istərsə də suvarma suları əldə etmək üçün əziyyət çəkiblər. 20-ci əsrin əvvəllərində Azərbaycanın şimal bölgəsində 187 kilometr məsafədən şollar su kəmərə çəkilsə də, bu tələbatı tam ödəmirdi. Sənayiləşən, tarixin yeni mərhələsinə qədəm qoyan ölkənin suya olan ehtiyacı daha böyük idi. Abşeron yarımadasında qazılan ovdan və quyular az çox insanların dadına çatırdı. Müxtəlif bölgələrdə içməli su kəhrizdən və daşdan süzülərək əldə edilirdi. Əkin sahələri isə əsasən çaylar və göllər ətrafında salınırdı. XX əsrin ikinci yarısı Respublikamızda vüsət götürən yeni quruculuq işləri, sənayenin inkişafı, yeni masivlərin salınması Abşeron yarımadasında içməli suya tələbatı kəskin artırmışdı.
1969-cu ildə Ulu Öndər Heydər Əliyevin Respublika rəhbərliyinə gəlməsindən sonra xalq tikintisinə çevrilən layihə, Kürsü Qurğular Kompleksi reallaşdı. Ölkə tarixi dönəm yaşayırdı. Qarabağ bölgəsində Sərsəng su anbarının 1976-cı ildə Ulu Öndər Heydər Əliyev tərəfindən açılması, Tərtər, Ağdam, Bərdə, Göranboy, Yevlax, Ağcabədə rayonlarında əkin sahələrinin canlanmasına və məhsuldarlığına səbəb oldu. Ümumilli lider Heydər Əliyevin dediyi su həyatdır iqtibası davamlı olaraq yeni qurğuların açılışını gerçəkləşdirdi. 1970-ci ildə eyni su qutardıqdan sonra mən İstər Energetika Nazirliyi sisteminə təyinat aldım və İstər Energetika Nazirliyindən də o vaxt Azərbaycanda tikintisi başlanmış Tərtərçay hidrokompleksinin tikintisinə göndərildim. Və Tərtərçay hidrokompleksinin baş qurğusu Sərsəng su qovşağının tikintisində işə başladı. Ümumilli lider gəldi və tikintidəki problemlərlə şəxsən yerində tanış olmağa başladı. İstər Energetika Nazirliyinə, İstər Melorasiya Nazirliyinə nümayəndələr gəlmişdi və bu müşavirədə, böyük müşavirədə bütün demək olar ki, bütün məsələlərin araşdırıldı, bütün məsələlərin həlli barəsində göstərişlər verildi və bizim tikintidə işləyən mütəxəssislər bir məsələ təəccübləndirdi ki, ümumilli lider nə qədər bu sahəyə nə qədər dərindən tanışdı, nə qədər ciddi, hansı yetkiyində həqiqətən problemli məsələlər var. Həmin məsələlərin bir-bir qaldırdı və bir-bir aidiyyəti təşkilatlara həmin məsələlərin həll olunması sayəsində tapşırıqlar verdi. Canıb Mirvarizi, Xanbulançay. Lənkəranın əcazkar təbiəti var. Dəyişən fəsillərin rəngləri bu çayın sularında əks olunur. Məhz Xanbulan çay su anbarının inşası bu bərəkətli torpaqların məhsuldarlığını artırdı. Qərb bölgəsində Şəmkirdə Kür çayının üzərində 1982-ci ildə su anbarının tikintisi ətraf rayonların suvarma və enerji sistemini tam həcmi ilə təmin etdi. Şəmkir, Göygür, Samux, Göranboy rayonlarını əhatə edən layihə 2014-cü ildə istifadəyə verildi. Bu rifahın simvolu xalqımızın gələcəyə inkişafa inanan iradəsi idi. Ümumili liderimizlə digər bir görüşümüz Şəmkir su qovşağının təməl qoyma mərasimində olmuşdu. Bu 1975-ci ildə baş verdi. Tədbirdə yenə də bütün aidiyyətli təşkilatların rəhbərləri iştirak edirdi və tikinti təzə başlandığına görə layihəçi təşkilat olan Bakı Hidrolayihə İnstitutunun direktoru Leonid Moiseyeviç Basovski məruzə eləməli oldu tikinti haqqında. Basovski SSR energetika sistemində tanınmış bir mütəxəssis idi, çox məşhur bir layihəçi idi, alim idi və tələbəlik vaxtı mənə də dərs demişdi. Bu məruzə qutarandan sonra ümumilli lider bir sual verdi ki, siz Leonid Moiseyeviç, mənə siz deyin, əgər bu Şəmkir çayının tikilməsi ilə əlaqədar Kür çayının bütün suyu tənzimlənir, tənzimlənmir. Təbii ki, bu mütəxəssis sualı idi. Özü də layihəçi mütəxəssisin sualı idi. Yəni, Leonid Moiseyeviç biraz duruxdu, cavabla biraz duruxdu. Çünki ağıllı adam idi, o cavabı hazırlamalı idi. Bilirdi kimin qarşısında o çıxış eləyir. Amma mən də Leonid Moiseyeviçin arxasında dayanmışdım, dedim, yox, tez, dedim, yoldaş Əliyev tənzimlənmir. Ümumili lider tez döndü Basovskiyə doğru. Nə məsələdir bu, Leonid Moiseyeviç? Leonid Moiseyeviç dedi ki, bəli, həqiqətən də tam tənzimlənmir. Çünki Kür çayının üzərində bizim ilkin araşdırmalara görə 6 su qovşağından ibarət kaskad tikilməlidir. Və bu kaskadlar tikilib istifadəyə verildikdən sonra Kür çayının suyu tam tənzimlənməyəcək. Hələ 20-ci əsrdə Naxçıvanda tikintisi başlamış Vayxur su anbarı 2005-ci ildə istifadəyə verilərək Babək, Şahbuz və Culfa rayonlarının suvarılan torpaqlarının su təminatını yaxşılaşdırdı. Məhz Naxçıvan ictimaiyyətinin təşəbbüsü ilə Vayxur su anbarı Heydər Əliyev adına su anbarı adlandırıldı. Naxçıvanda Arpaçay su anbarı, Füzuli rayonunda Aşağı Köndələnçay su anbarı, Cəllabad rayonunda Göytəpə su anbarı ümumilli lider Heydər Əliyevin uzaq görən siyasətinin nəticəsi idi.
Azərbaycanın su təsərrüfatı daim ümummilli lider Heydər Əliyevin diqqət mərkəzində idi. Ölkənin rifahına, inkişafına yönələn bu strateji xətt Prezident İlham Əliyev tərəfindən uğurla davam etdirilir. Ölkə üçün əhəmiyyətli bir çox böyük layihələrin tamamlanması məhz Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin rəhbərliyi ilə həyata keçirilir. 1994-cü ildə Ulu Öndər Heydər Əliyevin Səudiyyə Ərəbistanına rəsmi səfəri zamanı İslam Bankının rəhbərliyi İslam aləmində böyük hörmətinin əlaməti olaraq Azərbaycan üçün bu sahəyə kredit və qarant verilməsi məsələsi ilə bağlı qərar qəbul edir. Şabran ərazisindəki taxta körpü su anbarının tikintisi 2013-cü ildə ölkə başçısı İlham Əliyev tərəfindən rəsmi açılışla yekunlaşdırılır. Zamur Abşeron suvarma sisteminə aid olan su anbarının coğrafi baxımından da əlverişli olması bir həqiqətdir. Bugün ölkəmizin tarixində çox əlamətdar bir gündür. Deyə bilərəm ki, tarixi bir gündür. Çünki Azərbaycanda çox böyük infrastruktura layihəsi icra edilir. Taxta körpü su anbarının istifadə verilməsi və Samur Abşeron suvarma sisteminin yenidən qurulması tarixi nailiyyətdir. Bildiyiniz kimi, Samur Abşeron suvarma sistemi 40-cı illərdən fəaliyyətdədir. 50-ci illərdə Ceyranbatan su anbarına qədər kanal çəkilmişdir. Ancaq təbii ki, vaxt keçdikcə bu infrastruktur köhnəlmiş və Samur Abşeron suvarma sisteminin yenidən qurulmasına böyük ehtiyac yaranmışdır. Və təsadüfi deyil ki, 90-cı illərdə Ulu Öndər Heydər Əliyevin təşəbbüsü ilə Samur Abşeron suvarma sisteminin yenidən qurulması üçün əməli praktiki addımlar atılmağa başlamış və bu sistemin yeni skemi hazırlamağa başlamışdır. 2000-ci illərdə isə artıq praktiki işlərə biz başladıq. 2006-cı ildə Xanarx kanalının tikintisi ilə demək olar ki, bu sistemin bir komponenti istismara verilmişdir. Ondan sonra 2007-ci ildə Taxta körpü su anbarının təməli qoyulmuşdur. Mən o günü yaxşı xatırlayıram. Bax, buralarda tam başqa bir mənzərə var idi. Bugün yuxarıdan bəddən gölə baxarkən bir də görürəm ki, iradə olan yerdə, peşəkarlıq olan yerdə istənilən layihəni biz yarada bilərik. Bu layihə bir möcüzədir. Bu dağlar arasında bir göl yaranmışdır. Bu göl ki, bugün Ceyranbatan gölündən demək olar ki, su tutumuna görə iki dəfə böyükdür. Ümummilli lider Heydər Əliyevin Abşeron yarımadasında gələcəkdə içməli su təchizatını tam təmin etmək məqsədi ilə 2002-ci ilin dekabrında keçirilən müşavirədə Oğuz Qəbələ zonasının yüksək keyfiyyətli yeraltı sularından istifadə ilə bağlı göstəriş olmuşdu. Qəbələ, Oğuz və oradakı dağlardan gələn bulaqlarda çox su var. Öz də çox təmiz sudur. Dağ suyudur, bulaq suyudur. Onu oradan o təklif etmişdi ki, çəkək gətirək Bakıya. Və xatırımdadır onun təkliflərində. Onun bir səsi orada Samat Yokum gələcək. Çünki o dağlardan aşağıya gəlir. Oradan elə başda girən o Şəkidən bu öz qoduna gələcəkdir. O vaxt o sulara baxmışdılar da, çox dadlı sulardı. Mən isə bilirəm, biz bunun üzərində işləməliyik. Çünki Bakıya biz gərək daha da çox su gətirək, öz də təmiz bulaq su gətirək. Azərbaycan Dövlət Neft Fondunun vəsaiti hesabına maliyyələşən Oğuz Qəbələ Bakı su kəmərinin rəsmi açılışı 2010-cu il dekabrın 28-də dövlət başçısı İlham Əliyev tərəfindən həyata keçirilmişdi. Yeni il ərəfəsində açılışı olan layihə şəhər əhalisinin sevincinə səbəb olmuşdu.
Bakı və Sumqayıt şəhərlərinin içməli və texniki suya tələbatının artmasını nəzərə alaraq, Ceyranbatan su anbarının 3-cü qurğusu 1978-ci ildə istifadəyə verilmişdi. Ceyranbatan Maşlağı magistral su kəmərinin çəkilişi, bu xəttin Pirallahı ərazisinə qədər uzanması Sumqayıt şəhəri, Abşeron, Xəzər, Sabunçu və Suraxanı rayon ərazilərinə içməli su təminatını təchiz etmiş oldu. Samur çay, Vəlvələ çay və Qudiyal çaydan su götürən Samur Abşeron kanalından qidalanan Ceyranbatan su anbarı və anbarın sahilində tikilmiş su təmizləyici qurğunun təməli 2011-ci ilin sentyabr ayının 8-də Azərbaycan Respublikası Prezidenti İlham Əliyev tərəfindən gerçəkləşdi. 2015-ci ilin oktyabrın 28-də açılışı gerçəkləşən Ceyranbatan ultra süzgəcli membran təmizləyici qurğu kompleksinin açılışı Azərbaycan Respublikası Prezidenti İlham Əliyev tərəfindən gerçəkləşdi. Bugün şəhərimizin həyatında çox əlamətdar və tarixi bir gündür. Ceyranbatan su anbarının su təmizləyici qurğular kompleksinin açılışını biz qeyd edirik. Bu doğrudan da böyük və tarixi hadisədir. Bundan sonra Bakı sakinlərinə, Abşeron rayonu sakinlərinə veriləcək su tam dünya səhiyyə təşkilatının standartlarına cavab verəcək. Mən xatırlayıram ki, 4 il bundan əvvəl burada bu kompleksin təməl daşını biz qoyduq və şadam ki, artıq bu nəhəng infrastruktur obyekti istismara verilir. Bu su təmizləyici qurğular kompleksi dünyanın ən böyük təmizləyici infrastruktur obyektidir. Və biz fəxr edirik ki, bu Azərbaycanda yaradılıb, Bakıda yaradılıb. Bu kompleksin tikintisi üçün dövlət vəsaiti ayrılıbdır böyük həcmdə. İçməli su layihələri xüsusi əhəmiyyət daşıyır. Çünki içməli su insanların həyatına birbaşa təsir edən faktordur. Və şadam ki, bugün Bakıda və bütün bölgələrdə içməli su layihələri icra edir. Bir çox şəhərlərimizdə artıq mənim iştirakimlə bu layihələrin açılışlarını biz etmişik. Hələ ki, işlər davam edir bəzi rayonlarda və məqsəd qoyulmuşdur ki, Azərbaycanın bütün şəhərlərində təmiz içməli su fasiləsiz və bütün əhaliyə verilsin. Sərsəng su anbarı işğal altında olduğu dövrdə 2016-cı ildə Azərbaycanın Avropa Şurası Parlament Assambleyasındakı nümayəndə heyətinin hazırladığı Azərbaycan sərhəd rayonunun əhalisi sudan məhrum edilmişdi. Qətnaməsi erməni lobbisinin maneəsinə baxmayaraq yekdilliklə qəbul olundu. Kür su təmizləyici qurğudan Şirvan-Muğan qrup su kanalının təməli 16 iyul 2012-ci ildə Azərbaycan Respublikası Prezidenti İlham Əliyev tərəfindən qoyulmuşdu ki, Hacı Qabul, Şirvan, Salyan, Nefçala və Biləsuva şəhərlərinin içməli suya tələbatı təmin olunsun. Bugün ölkəmizin həyatında çox əlamətdar bir gündür. Bugün biz yeni böyük su layihəsinin təməl daşını qoyduq. Bu münasibətlə mən sizin hamınızı ürəkdən təbrik edirəm. Bu layihənin çox böyük əhəmiyyəti var. Bildiyiniz kimi, son illər ərzində ölkəmizdə su və kanalizasiya layihələri icra edilir. Bu proses geniş bir sahələri başa çatsın. Buna böyük ehtiyac var idi. Çünki bildiyiniz kimi, bölgələrdə ümumiyyətcə su qıtlığı daim hökm sürürdü. Kanalizasiya layihələri ümumiyyətcə yox idi. Ancaq görülmüş tədbirlər nəticəsində və qəbul edilmiş proqramlar çərçivəsində bu layihələrin icrası nəzərdə tutulur. Şirvan-Muğan su kəməri də bu böyük proqramın tərkib hissəsidir. Və bugün təməl daşını qoyduğumuz layihə əminəm ki, gələn ilin sonuna qədər başa çatacaq və beləliklə 6 rayonun su problemi demək olar ki, həll olunacaq. Hacı Qabul, Şirvan, Biləsuvar, Neftçala, Səlyan və Sabirabad rayonlarının 121 kəndi və 5 şəhəri bu layihə ilə əhatə olunacaq.
2013-cü il 16 sentyabr Azərbaycan Respublikası Prezidenti İlham Əliyev və 1-ci xanım Mehriban Əliyeva müasir tələblərə cavab verən Mərkəzi Su Laboratoriyasının açılışında iştirak etdilər. Dördüncü ilin dekabr ayında isə Yasamal rayonu ərazisində su anbarlarının üstündə unikal parkın açılışı dövlət başçısı tərəfindən reallaşdırıldı. Azərbaycanın dilbər güşələrindən biri Tərtər rayonu. Burada Tərtər çayı üzərində 1975-ci ildə su qovuşan su anbarı inşa edilmişdi. Uzun illər işğal altında qalan su qovuşan 3 oktyabr 2020-ci ildə Şanlı ordumuz tərəfindən azad olundu. 44 günlük döyüşlər nəticəsində azad olunan Azərbaycan torpaqlarında su təsərrüfatı sahəsində bərpa ilə yanaşı, tikinti quraşdırma işləri də davam etməkdədir. Əziz Şuşa, sən azadsan. Əziz Şuşa, biz qayıtmışıq. Əziz Şuşa, biz səni dirçəldəcəyik. Şuşa bizimdir. Qarabağ bizimdir. Qarabağ Azərbaycandır. Şuşa, Azərbaycan incisi. Torpağı da, suyu da safdır. Azadlığına qovuşandan sonra qısa zaman kəsiyində Şuşa şəhərinin içməli su təchizatı təmin olunub. Qubadlı rayon ərazisində yaradılacaq Zabux çay və Bərgüşat çay su anbarları, eləcə də Laçın rayon ərazisində Həkəri çay su anbarı layihəsinin icrası dövlət başçısı Ali Başkomandan İlham Əliyevin tapşırığı ilə həyata keçirilir. Ümumilikdə azad olunan torpaqlarımızda, istər Qarabağ bölgəsində, istərsə də Şərqi Zəngəzurda su ehtiyatlarının artılması məqsədi ilə dövlət başçısının tapşırıqları daim gündəmdədir. Azərbaycanın su təsərrüfatı sahəsində apardığı işlərin uğurları dünya su forumlarından və su sammitlərindən mütəmadi səslənməkdədir. Beynəlxalq arenada rəğbət qazanan Azərbaycanın su sektoru bu illər ərzində müxtəlif beynəlxalq mükafatlara layiq görülüb. Mayın 8-də Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev və 1-ci xanım Mehriban Əliyeva Daşaltı kəndində Zarıslı çay nasos stansiyasının açılışında iştirak ediblər. Azərbaycan Dövlət Su Ehtiyatları Agentliyinin sədri Zaur Mikayılov dövlətimizin başçısına Şuşa şəhərinin içməli su təchizatı, kanalizasiya və yağış suları sistemləri haqqında məlumat verdi. Şəhərin perspektiv inkişafı nəzərə alınaraq, Daşaltı kəndinin yaxınlığında Zarıslı çayının məcrasında tutumu 25 min kubmetr təşkil edən su toplayıcı anbar, nasos stansiyası və uzunluğu 2,9 kilometr olan yeni təzyiqli kəmər inşa edilib. Görülmüş işlərin nəticəsində 2022-ci ilin dekabrında yeni mənbədən suyun verilməsi ilə şəhərdə yaşayış evləri, inzibati binalar və digər obyektlər fasiləsiz içməli su ilə təmin edilib. Məlumat verildi ki, 2040-cı ilə perspektiv inkişaf nəzərə alınmaqla hazırlanan Şuşa şəhərinin su təchizatı, kanalizasiya və yağış suları sisteminin yenidən qurulması layihəsi 25 min nəfərin tələbatının ödənilməsinə hesablanıb. Layihə əsasən Şuşa şəhərində 24 kilometr magistral su kəməri, 44 kilometr içməli, 42 kilometr tullantı və 41 kilometr yağış su şəbəkələri inşa olunacaq. Şuşa şəhərində yaradılan yeni infrastruktur ağıllı su sistemi əsasında idarə olunacaq. Prezident İlham Əliyev və 1-ci xanım Mehriban Əliyeva nasos stansiyasını işə saldılar. Su aydınlıqdır, belə deyib əcdadlarımız. Bu aydınlıqda görünür inkişaf, rifah. Dahi şairimiz Nizami Gəncəvi demişkən, sudur ki, varlığa təravət verər, hər şeyə təzəlik, lətafət verər.
Ona da emin olabilirsiniz ki Azerbaycan'ın devletinin, Azerbaycan prezidentinin apardığı siyaset ve hayata geçirdiği tedbirler Azerbaycan'ın devlet müstakilliğini günü günden möhkemlendirir ve günü günden yükseklere kaldırır. Ve bilin, ben Azerbaycan'ın devlet başçısı kimi değilim. Bundan sonra Azerbaycan herkesten asıl olmayacaktır. Herkesin vasalı olmayacaktır. Ancak özü, öz talihini her gün halledecek ve öz geleceğini halledecektir. Müstakil, serbest olacaktır.